Sumqayıt şəhərində dəhşətli qətl hadisəsi törədilib. Hadisə şəhərin Sülh küçəsində, şəhər təhsil şöbəsinin binası yaxınlığında qeydə alınıb. Təxminən 25 yaşlarında olan qadının meyitini həmin vaxt ərazidən keçən sakinlər aşkar ediblər. Qətl hadisəsinin yaxınlığında olan təhlükəsizlik kamerasına düşdüyü bildirilir. Sumqayıt şəhər polis idarəsindən verilən məlumata görə, araşdırma zamanı meyitin üzərində zorakılıq əlamətləri aşkar edilib. Hadisə yerinə dərhal Sumqayıt şəhər prokurorluğunun əməkdaşlarından ibarət istintaq qrupu göndərilib. Ərazi nəzarətə götürülüb və təhlükəsizlik tədbirləri görülüb. Hadisənin qətl olduğu ehtimal edilir. Ölümün səbəblərinin müəyyənləşdirilməsi istiqamətində müvafiq ekspertiza təyin olunub. Faktla bağlı araşdırmalar davam etdirilir. Cəbir Məmmədov, SƏS TV.